Hər vaxtınız xeyir olsun, əziz dostlar. Bu gün istəyirəm ki, Yeni Azərbaycan Partiyasının keçirdiyi qurultayda İlham Əliyevin Azərbaycan Xalq Cəbhəsi hakimiyyətinin ünvanına səsləndirdiyi bir əsassız açıqlama və öz münasibətimi bildirim. İlham Əliyev bu gün qurultayda öz əqidədaşlarının qarşısında bəyan elədi ki, Azərbaycan Xalq Cəbhəsi o zaman 92-93-cü ildə hakimiyyəti qəsb eləmişdi və bu qəsbkar hakimiyyət Azərbaycanı ölkəni fəlakət həddinə gətirib çatdırmışdı. Yada salım ki, bu İlham Əliyevin birinci bu tipli bəyanatı deyil. O bir neçə dəfə müxtəlif auditoriyalar qarşısında Azərbaycan Xalq Cəbhəsi hakimiyyətin, yəni Əbülfəz Yeçibəyin prezident olduğu hakimiyyəti qəsbkarlıqda ittiham edib. Mən istəyirəm ki, bu məsələ barədə bir ətraflı müzakirə aparaq. İlham Əliyevin bu fikrinə bizim yaxşı bir el məsələ var. Deyirlər ki, adımı sənə qoyaram, səni də yana qoyaram. Yəni bütün dünyada saxtakar, qəsbkar hakimiyyəti zəbt edən bir sülalə hakimiyyəti qalxıb Əbülfəz Yeçibəyin hakim olduğu dönəmi qəsbkar və saxta adlandırması özü bir dövrümüzün anekdotu sayıla bilər. Mən qətiyyən Azərbaycan Xalq Cəbhəsinin o birilik hakimiyyətini ideallaşdırmaq istəmirəm. Müxtəlif problemlər olub, amma o hakimiyyətin ünvanına deyiləcək ən son sözlərdən biri həmin hakimiyyətin qəsbkar, saxta olması deməkdir. Nəzərinizə çatdırım ki, o dövrdə də seçkini bir çox möhtəbər təşkilatlar, eləcə də super dövlətlərin müşahidəçiləri izləyib və heç birində seçkilərin nəticələrinin kobud şəkildə dəyişdirilməsi, pozulması ilə bağlı heç bir qeyd olmayıb və bu seçki Azərbaycanın siyasi tarixinə düşən, xalqın iradəsini əks elətdirən yeganə, azad, ədalətli bir seçkidir. Amma bir anlığa təsəvvür eləyək ki, İlham Əliyevin dediyi versiya doğrudur. Yəni, o dövrdə hakimiyyət qəsb olub, xalqa qarşı ağır cinayət işlənib. Bildiyiniz kimi, bütün dünyada və eləcə də Azərbaycanda hakimiyyətin qəsb edilməsi, zəbt olunması xalqa qarşı işlənilən ən ağır cinayətdir. Belə olanda sual yaranır. İlham Əliyev 92-ci ildə kifayət qədər yaşı olan yetkin bir vətəndaş idi və biz nəzərdən keçirdik həmin vaxtı İlham Əliyev bir Azərbaycan olaraq bu xalqa qarşı işlənilən cinayətə qarşı hansı münasibət göstərir? Təkrar edirəm. Əgər İlham Əliyev özü inanırsa ki, Azərbaycan Xalq Cəbhəsi 92-ci ildə hakimiyyəti qəsb eləyib, o zaman bu qəsbkar hakimiyyətə bizim indi ölkəyə rəhbərlik edən şəxsin münasibəti nədən ibarət olub? İlham Əliyev o dövrdə hansı bir qəzetə açıqlama verib ki, bu hakimiyyət qəsbkar hakimiyyətdir, bu hakimiyyət saxtakar hakimiyyətdir, bu hakimiyyət Azərbaycan xalqının mənafeyini əks elətdirmir və s. Belə bir nümunə var mı? Mən Azərbaycanda belə deyək, siyasi gündəmi kifayət qədər izləyən adamam, yaşım çatan qədər və yaşımın çatmadığı dövrləri də mən tanıyanlar bilir, mənim azad vaxtlarımın böyük əksəriyyəti Axund Ağa'nın kitabxanada köhnə qəzetləri oxumaqla keçib. Və mənim nəzərimə bircə dəfə də bu yöndə bir bəyanat, açıqlama, yazı çıxmayıb. Kiminsə qarşısına çıxıbsa, mən hətta buradan yapıcılardan xahiş eləyirəm. Bizə təqdim eləsin, görək ki, İlham Əliyevin 92-93-cü ildə mövqeyi nədən ibarət olub. Bizim qoyduğumuz sual bundan ibarətdir. İlham Əliyev əgər deyirsə ki və inanırsa ki, 92-ci ildə hakimiyyət qəsb olub, bu qəsbkar hakimiyyətə qarşı o niyə mövqe göstərməyib? Niyə bircə bəyanat verməyib? Niyə bir yazı yazmayıb, bir müsahibə verib həmin hakimiyyəti ittiham eləməyib və ona qarşı mübarizə aparmayıb? Belə bir nümunə yoxdur. Azərbaycanda 92-ci, 93-cü ildə yeni qurulan bir hakimiyyət idi. Dövlət quruculuğu ilə məşğul olurdu və həmin dövlət bizim torpaqlarımızın azadlığı uğrunda rəşadətli mübarizə aparırdı. Bəlağətli formada demirəm. Sözün əsl mənasında bizim ordumuzun qəhrəmanlıq tarixi ilə bağlı səhifələr məhz Xalq Cəbhəsinin vaxtında olub və bizim qoşunlarımız
bir xeyli torpaqlarımızı azad edib, hətta Xankəndinin 12 kilometrinə qədər gedib çıxmışdı. Yaxşı, indi deyə bilərlər ki, İlham Əliyev həmin dövrdə siyasətlə maraqlanmırdı. Halbuki dövlətin müqəddəratı sual altındadırsa və xalqa qarşı İlham Əliyevin dediyi kimi ağır cinayət baş vermişdirsə, yəni xalqa qarşı bu ən ağır cinayət hakimiyyətin qəsb olunması. Hətta adi vətəndaş da buna reaksiya verməlidir, münasibət bildirməlidir. İlham Əliyev isə belə bir münasibəti bildirməyib. Amma bunu ona bağışlayaq, deyək ki, İlham Əliyev o dövrdə siyasətlə məşğul olmurdu, Moskvada biznes fəaliyyəti ilə məşğul idi. Yəni bu sirdir, İlham Əliyevin siz girib rəsmi saytında bioqrafiyasına da baxa bilərsiniz. O, Azərbaycan xalqının ən ağır günlərində, həm milli azadlıq mübarizəsi getdiyi vaxtda, həm Qarabağda döyüşlər getdiyi vaxtda bizneslə məşğul olub. Yəni, mən bunu bir ciddi problem saymıram. Amma bu biznesmen yoldaş bəs həmin dövrdə öz biznesinə, öz sərvəti ilə Azərbaycana hansı bir kömək eləyir? Yəni, bugün Azərbaycanda 5 dənə döyüş hekayəti bilirim ki, İlham Əliyev tutaq ki, ora 2 dənə kutqa göndərib, o dövrdə dəri məlumatlarının biznesi ilə məşğul olub. Və hətta 2 əskərə çəkmə göndərib, 5 dənə texniki avadanlıq göndərib, 2 bizim yaralı əskərimizi müalicə elətdirib. Yəni, bu adam bizneslə məşğul olub, amma biznesindən də Azərbaycan xalqı, Azərbaycanın döyüşən insanları yarmayıb. Biz belə nümunələri bilmirik. Əgər belə bir nümunə doğrudan da olsaydı ki, İlham Əliyev öz biznesi ilə Azərbaycan ordusuna, Azərbaycanın döyüşən oğlanlarına kömək edib, əmin olun ki, o barədə indi dastanlar yazılmışdı, amma o səhifələr bomboşdur. İlham Əliyev üçün bu, yəni Azərbaycana 15 illik rəhbərlik edən adam üçün bu böyük bir defektdir və bu defekti İlham Əliyev bağlamağı çox uğursuz yolla eləyir. Yəni, onun əlində kifayət qədər imkan, sərvət var idi ki, Azərbaycan xalqına doğrudan xidmət eləsin və o Azərbaycanın tale üçlü günlərində olmadığın, iştirak etmədiyin, fəaliyyət göstərmədiyin bu yolla kompensasiya eləsin. Amma o indi nə edir? Olmadığı o günləri, belə deyək, iştirak eləmədiyi o şərəfli səhifələri qaralamaqla məşğuldur. Yəni, o dövrdə əziyyət çəkən, doğrudan bu torpağın müdafiəsində duran insanları ləkələməklə məşğuldur. Və mən sizə bir dənə maraqlı psixoloji məqamı deyim. Yəni, 92-ci ildə İlham Əliyevin, yanılmıramsa, 31 yaşı var idi. 31 yaşında bu adam öz torpağının, öz dövlətinin müqəddəratına biganə qalıb, tamamilə biganə qalıb. Yəni, təkrarlayıram, heç bir qəzetdə, kitabda, video arxivdə siz İlham Əliyevin 89-dan 92-93-cü ilə qədər hər hansı ictimai-siyasi fəaliyyəti ilə tanış ola bilməzsiniz. Bir cümlə belə yoxdur. Və İlham Əliyev yeganə prezidentlərdən, rəhbərlərdəndir ki, yəni bizim yaxın tariximizdə, cavanlara qanud durmağı ilə yada düşür. Məsələn, 2-3 gün bundan əvvəl Facebook mənə xatırlatdı ki, 2011-ci ildə o 19 yaşlı Xalq Cəbhəsinin üzvü Cabbar Savalanını narkotikinə şərlədərək tutdu. Və ondan sonra bu məsələlər daha çox təkrarlandı. Yəni, İlham Əliyevin dövründə biz 19, 21, hətta 18 yaşlı gənclərin məhz ictimai-siyasi fəaliyyətinə görə həbsə atıldığını gördük. Və biz İlham Əliyevin bioqrafiyasını nəzərdən keçirdəndə bu həbslərin həm də psixoloji kökün tapa bilirik. İlham Əliyev bu gənclərə, bu mübarizə aparan yeni yetmə və hətta deyərdim sümüyü bərkiməmiş gənclərə bəlkə də özü də dərk eləmədən paxıllıq eləyir. Çünki o 19 yaşında nədir? 30-31 yaşında belə bir lüksa sahib olmayıb. Ölkənin ictimai-siyasi həyatına tamamilə biganə qalıb, bizneslə məşğul olub və hətta öz biznesi ilə də ölkəsinə, öz millətinə, öz xalqına fayda verməyib. Və indi o 19-18 yaşlı insanlarda cəsarəti görür. Onların
belə deyək, mübarizə əzmin görür və onu həzm eləyə bilmir. Yəni hamımız bilirik ki, istər Əbülfəz Elçibəyə qarşı, istər Ayaz Mütəllibova, istər Vəzirova qarşı müxalifət olmaq, İlham Əliyevə qarşı müxalifət olmaqdan qat-baqat asan idi. Yəni o dövrdə demokratik abhava var idi, mətbuat var idi, insanlarda ictimai fəallıq var idi. Amma hətta elə bir dövrdə İlham Əliyev müxalif mövqe sərgiləyə bilməyib. Onun biografiyası həmin periodda səhralıqdır, boşluqdur. Və indi İlham Əliyev də bir insan kimi fikirləşir ki, mənim biografiyamda belə bir şey olmayıb, amma mən o adamlardan da belə deyək, fiziki cəhətdən qüvvətli, repressiv, əlimdə bu qədər əzmək üçün alətlər, amma mənə qarşı belə insanlar çıxa bilir, belə gənclər çıxır, söz deyir və o insan bu gəncləri öz psixoloji rahatlığını təmin eləməkdən ötürü həbs edir. Ən nəhayət çıxışımı yekunlaşdırıram, suallar olsa cavab verirəm. İlham Əliyev tez-tez atası Heydər Əliyevin siyasi kursunu davam elətdirdiyini deyir və o yola sadiq olduğunu deyir. Mənim o yolla, Heydər Əliyevin başladığı yolla işim yoxdur. Yəni heç o yolun da, bəzilər kimi heç o yolun da daha yaxşı olduğunu qənaətində deyirəm. Amma mən buradan İlham Əliyevə və onu dəstəkləyənlərə demək istəyirəm ki, birinci səhvi getsinlər, Heydər Əliyevi axtarsınlar. O baxımdan ki, bizim əlimizin altında Heydər Əliyevin külliyyatı var. Ramiz Mehdiyev 24-də 28 ciltdimi Heydər Əliyevin çıxışlarını toplayıb, onları bir külliyyat halına salıb və o internetdə var. Və biz girib oxuyuruq ki, istər 92-ci ildə, istər 93-cü ildə, İstər hakimiyyətə təzə gəldiyi illərdə Heydər Əliyev Əbülfəz Elçibəy hakimiyyəti ilə bağlı kifayət qədər müsbət sözlər deyib. Xüsusən o kontekstdə ki, bu hakimiyyət qanunlu hakimiyyətdir, azad demokratik yolla seçilmiş hakimiyyətdir, xalqın seçdiyi hakimiyyətdir və s. İndi İlham Əliyev o dediyi, bu gün qurultayda dediyi sözə geniş ictimaiyyəti və bizləri inandırmaq istəyirsə, birinci əziyyət çəkib, atasının dediyi o fikirləri çürütməlidir. Onun əsassız olduğu sübut eləməlidir. Ondan sonra biz ehtiyac olarsa yenidən öz cavabımızı verərik. Sağ olun, sağlıqla qalın.